Videoya keçməsən əlbəttə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Avqustun 15-də saat 12.20-dələrində Basar keçər rayonunun yuxarı Şortça yaşayış məntəqəsi ərazisində güya Avropa İttifaqının müşahidəçiləri və onların avtomobil istiqamətində Azərbaycan ordusunun bölmələri tərəfindən atəş açılması barədə erməni informasiya resurslarında yayılan məlumat həqiqətə uyğun deyil. Qarşı tərəfin növbəti dezinformasiyasıdır. Bildirilir ki, Avropa İttifaqının müşahidəçilərinin Ermənistanda çəti sərhəd istiqamətində səfərlərinin vaxtı, onların hərəkət marşrutu, ərazidəki koordinatları, eləcə də avtomobillərin markası və nömrə nişanları Azərbaycan tərəfinə əvvəlcədən təqdim edilir. Azərbaycan ordusunun bölmələri missiyanın səfərləri barədə məlumatlıdır. Bu səbəbdən də Ermənistan Müdafiə Nazirliyinin iddia etdiyi belə bir halın baş verməsi nəzəri və praktiki baxımdan qeyri-mümkündür.